Xalqımıza qarşı soyqırım həyata keçirən erməni canilərin beli qırıldı. Möhtəşəm qələbəmizlə Böyük Ermənistan yaratma xulyasına düşənlərin başları əzildi. Ekspertlər deyir ki, Paşinyan, Robert Köçəryan və Sarkisyanın ona miras qoyduğu münaqişənin altında qaldı. Çünki özü də onlardan geri qalmadı. Azərbaycan xalqı Xocalı cəllatları Robert Köçəryan və Serj Sarkisyanın qanlı fəaliyyəti ilə tanışdır. Azərbaycan 44 gün ərzində qazandığı qələbə ilə bu cəllatların özlərini, çirkin ideyalarını məğlub etdi. Dövlət başçısının da dediyi kimi Paşinyan heç kimdir. Azərbaycan Köçəryan və Sarkisyan kimi Azərbaycan xalqının cəllatları, Xocalı cəllatlarını məğlub edib, onların ordusu məhv edilib. Etnik təmizləmə eləyən orduların başında Sarkisyan və Köçəryan dururdu. Onların düşüncə tərzi dururdu. Onların yanaşması və Azərbaycan xalqına qarşı düşmənçiliyi dururdu. Paşinyan hal-hazırda hakimiyyətdə olsa da bu iki illik ərzində amma Ermənistanda alt səviyyədəki komandirlər olsun, rəhbərlər olsun, hərbi rəhbərlər olsun, onların təyinatının bir çoxunu onlar eləmişdi. O ki, qaldı başnazir Nikol Paşinyana, o hakimiyyətə gələndən sonra həyata keçirdiyi təxribatlara görə cavabını alır. Paşinyanın həm provokativ addımları, həm mülki əhaliyə qarşı Gəncədə, Bərdədə törətmiş olduğu digər Tərtərdə olsun, nə bilim, başqa şəhərlərimizdə olsun hərbi cinayətlər kifayət qədər çoxdur. Onun da məsuliyyəti bunda vardır. Ermənistan daxili siyasəti üçün məncə günahlandırılmalı olan adamlar ən çox Sarkisyan və Köçəryan olmalıdır. Ekspert deyir ki, Paşinyanın indi yaşadıqları da Robert Köçəryan və Sarkisyanın ona miras qoyduğu münaqişənin acı nəticələridir. Paşinyan isə necə deyərlər, burnunun dikinə getməyib, hakimiyyətə gələndən münaqişənin həllinə sələflərindən fərqli olaraq konstruktiv yanaşsaydı, acı nəticələr yaşamaya bilərdi. Ülviyə Zülfüqar, Yunis Əhmədli, ATV Xəbər.